Bu video müraciəti hörmətli Azərbaycan Respublikasının vitse-prezidenti birinci xanımı Mehriban xanım Əliyevaya və hörmətli Vilayət Eyvazovadır. Mən bir Azərbaycanlı xanım olaraq, Azərbaycanlı anası olaraq sizə müraciət etmək istəyirəm ki, mənim evladıma, az yaşlı evladıma sahib çıxasınız. 15 yaşlı qızımın heç bir sosial platformada şəkili olmayan qızımın şəklini ələ keçirdirlər, hansı yollarla bilmirəm. Üzərinə əxlaqa sığmayan, nalayiq sözlər yazaraq paylaşıblar. Artıq 3 gündür ki, mənim qız evladım özünə gələ bilmir və dünən gecə mən onun əlindən yuxudan oyanıb dərmanları almışam. Dərman içirdim, mənim uşağım səhər saatlarındakı özümü öldürmək istəyirəm. Təsəvvür edin, uşaq evin içində oturaraq mənə mesaj yazır ki, mama, mənim şəkillərimi ki, paylaşıb bu cürdə. Uşağın psixologiyasına çox böyük təsir ediblər. Və mən bir ana kimi sizdən xahiş edib, uşağıma kömək istəyirəm. Mənim uşağımı sahiblənin. Mənim uşağım ölsə, canla qəst eləsə, mənim başıma bir iş gəlsə, bunun səbəbkarı Esmira Orucova, Aybəniz, Xalid, Arzum 999 ləqəbli olan xanım və başqalarıdır. Mən sizdən bir ana olaraq, bir vətəndaş olaraq xahiş edirəm. Bu insanlar tapılsın, cəzalandırılsın. Artıq dözülməz haldayım. O həddə gəlib çıxıb ki, mən öz canıma qəsd etmək istəyirəm. Və sonuncu dəfə demək istəyirəm. Sizdən kömək istəyirəm, hörmətli Vilayət Eyvazov və Mehriban xanım Əliyeva. Mənim uşağımın üzərinə çox mundar ləkələr yaxaraq, şər ataraq, böhtan ataraq alçaldırlar və sosial platformasında şəkillərini paylaşaraq, üzərinə söyüşlər yazaraq uşağımı çox pis hala gətirib çıxardıblar. Ona görə də artıq dərəcədə xahiş edirəm, bu söhbətdə son qoysun, həmin insanlar cəzalandırılsın və mənim başıma bir iş gəlsə, səbəbkarı həmin o insanlardır. Mənim uşağımın başına bir iş gəlsə, səbəbkarı həmin o adını çəkdiyim insanlardır.